Mən Abdullayev Yaqub Gülməmməd oğlu, Sabirabad Ankara-Təpə kənd sakini. Birinci Qarabağ müharibəsinin iştirakçısı olaraq, o günləri yaddan çıxarmayaraq, bu iki Qarabağ müharibəsində mən şəxsən özümə borc bildim ki, mən iştirak edəyəm. Müraciət elədim Sabirabad rayon komissarlığına. Məni yaşıma görə, səhhətimə görə qəbul eləmədilər. Sentyabr ayının 29-u mənə zəng elədilər ki, şəxsi maşınla getmək istəyirsənsə, buyur gəl. Böyük məmnuniyyətlə getmişəm, Cəbrayıl Qubadlı döyüşlərində iştirak eləmişəm. O vaxtlarda maşınımız da gedib, canımız da indi nə gedirik, nə yaratdıq, nə düzlük qoşduq. İndi Allaha şükür torpaqlarımız azaddır, özümüz azadıq. Bugün mənim problemim, mənim şikayətim, mənim şəxsi əmlakıma dəyən zərərdir. Ona görə ki, o mənim şəxsi əmlakımda ailəm, evim o maşından dolanırdı. İndi üstündən bir yaxın keçməyinə baxmayaraq mən bu günləri heç bir müavinət ala bilməmişəm. Yəni bu günləri ki, xahiş edirəm, mənə dəymiş zərəli ödənilsin. Sizin maşın hansı markadan idi? Ford Transit markalı maşındır, Almaniya istehsalı olan bir maşındır. Oğlu müharibədə iştirak eləmiş maşında vurulub da, dağılıb da, o vaxtda axtlarımız da var, şəkillərimiz də var. Təminatda? Bütün günü təminata sürmüşəm, şəhid daşımışam, yaralı daşımışam, silah sursat daşımışam. Tək işim olmuyor, yani benden döyüş yoldaşlarım lazım olsa laf onlar da təsdiq edilir. Tək mənim işim elə öz maşımı idare eləmək olmuyor. Mənim maşınım, mən döyüşdə olmuşam əvvəl. Yani 14-ü təxlis olmuşam. 29-unda, sentyabrdan, yanvar ayının 14-ünə kimi dövlət qulluğunda olmuşam. Əsgər kimi, yani rütbəm də əsgər olub, başqa heç. Sizin məlumatınız var mı? Yəni bu cür döyüşlərdə iş maşını ilə, nəqliyyatı ilə bir yerdə iştirak edənlər. Bunlar neçə nəfər? Mənim təxmini araşdırmalarıma görə 237 dənə şəxsi maşın olub döyüşlərdə. Şəxsi maşından gedir söhbət. Sən gedirsə 237 şəxsi maşın olub. Aqibətlərimiz olub. Aqibətlər də elə məndən pis gündə olanı da var. O maşınlardan vurulub məhv olanları da var. Çox bir hissəsi laf dağılmış, tamamilə yararsız vəziyyətdə. Əksəriyyəti vurulub, döyüşdə vurulub, itkisi də var, şəhidimiz də var, o sürücülərdən, şəxsi əmlakçılardan gedirsin söhbət. Mən təxmin aldığım məlumatlara görə 237 dənə şəxsi maşın iştirak edib. Baxmayaraq biz harasa, aralarasa müraciət edirik, məktub əsasında, başqa məktub heç kim bizi nə qəbul eləmir. Elə sadəcə olaraq deyirlər, gözdə verəcük. Üstündən bir il keçir. Təxminən 6 ay bundan qabaq. Qabda ki, gözlüyün ödəniləcək. Ancaq gözlüyün ödəniləcək, hələ ki gözləyirlər. Tək mən yox, yəni bizim simamızda olan uşaqlar o şəxsi maşinlə gedir. Hamı biz dərddədir. Elə biz ancaq yazırıq yuxarı. Uzaqbaşı əlimiz çatır. Mən özüm Sabirabadda olduğuma görə gedirəm Sabirabad rayon komissarlığına. Belə götürəndə heç adamı qəbul eləmirlər. Laf əslindən qalsa mənə bəzən deyirlər ki, səni biz yollamadıq, özün getdin. Özün məcbur elədin, getdin. Bəzən adama o sözlər də pis təsir edir ki, sən dünən o sözü mənə deyə bilmirdin. Sən bu günləri o sözü ki, o döyüş görmüş insanlara, zəhmət çəkmiş insanlara deyəndə, İndi laf pis təsir edir. Birinci Qarabağ döyüşlərində harada iştirak edir? Birinci Qarabağ döyüşlərində Kəlbəcər Ağdərə istiqamətində döyüşlərdə olmuşam, Laçında olmuşam. Laçının Hosaz yüksəliyi var, deyilən bir yer var tam sərhədə. 92-ci illərdə orada olmuşam. 94-cü ildə 92-93 Ozanı 701 briqadasında olmuşam, ensaylı. 94-cü ilin yanvar ayının 27-sində Haramı düzündə hər iki ayaqlarımla, bu nahiyəmlə tank mərmisindən yaralanmışam. Heç bir yerdən də müavinət almamışam, almaq da fikrim yox idi. Sadəcə olaraq bir dənə bu maşınımın problemi məni boğur. Veteran kimi də? Yox, veteranlığım da almamışam. Yəni, farklı sənədlərim də var hamısı, burası almamışam, ehtiyac bilməmişam.
Yani ben de onu da anlatsaydım, ben bu yüzden ikinci grup 50'ydim. Ben onların hepsine imtina edilen bir insanım. Çünkü o vakti ucuzmuştuk. Bugün Allah'a şükür ucuzmuşuk. Mesela odur. Yani benim prinsipim, bugünkü prinsipim odur ki, biz bugün uda uda, niye akın benim maşıma değen zararlı, benim aileme, evime değen zararlı. Ben 3 aydan yukarı dövüşlerde olmuşum, benim evim, ailem o maşının kazancıyla dolanırdı. 3 aydan sonra da bir 3 ay maşınsız olmağım, ben niye göre kimlerinse elinden dolanmalıydım. Söz yok, indi kardeş, bacı, kovam, akraba, kiminse güç çatanına kömeliyleyip. Bu zahmetin karşılığında da bu.